Dəyərli izləyicilərimiz, 3 sotda 3 otaqlı şəxsi tikili həyət evi təqdim edirəm. Hal-hazırda evin xarici görünüşü ilə tanış edirəm sizləri. Sənədi haqqında məlumat verim. Paket sənədlidir. Evin də torpağında sənədi var. Evin qarşısında terası var. Hal-hazırda terası təqdim edirəm. Tikintisi haqqında məlumat verim. Quruq qoşadaşla tikilib, bünövrəsi betondur. Tam şəxsi tikili evdir. Uzun illər öncə tikilib. Sadəcə yenidən təmir olunub, satışa çıxarılıb. Ətrafı tam yaşayışlıdır. Həyətini təqdim edirəm. Həyəti genişdir. Həyətində besetkası var. Gözəl geniş besetkası var. Kanalımıza abunə olmağı unutmayın. Abunə olun ki, hər yüklədiyimiz ev elanları ilə tanış olasınız. Ətrafı tam yaşayışlıdır. Həyətində sanitar qovşağı var. Həyətin sol və sağ tərəflərində torpaq saxlanılıb. Gələn küçə tam asfaltdır. 569 nömrəli avtobus dayanacağına yaxın məsafədə inşa edilib. Yaxınlığında 6 nömrəli məktəb yerləşir. Evin yerləşdiyi ərazi Masazır qəsəbəsidir. Qiyməti ilkin olaraq 118 min manata deyilir. Real müştərilərə qiymətdə endirim olunacaq. Bir daha evin qarşısındakı terası təqdim edirəm. Keçək evin içərisi ilə tanış edim sizləri. Evin dəhlizini təqdim edirəm. Evimiz 3 otaqdan, mətbəxdən və sanuzeldən ibarətdir. Keçək evin qonaq otağı ilə tanış edim sizləri. Burada yerləşir evin gözəl geniş qonaq otağı. Dəhlizin sonunda evin yataq otaqlarından biri yerləşir və burada evin hamam otağı yerləşir və burada yerləşir evin mətbəxi. Kombi aparatı quraşdırılıb, radiatorlar quraşdırılıb və sonda evin sonuncu, ikinci yataq otağını təqdim edirəm. Bu evlə əlaqə saxlamaq istəyən müştərilərimiz videonun başlıq bölümündəki nömrə ilə əlaqə saxlaya bilərlər.